Salam. Deməli biz bundan əvvəlki dərsimizdə informasiya proseslərinin iki növünü öyrənmişdik. Bunlar informasiyanın qəbulu və saxlanması idi. Bu gün isə biz bu mövzu üzrəndən informasiyanın ötürülməsi və əməliyyatını öyrənəcəyik. Eyni zamanda informasiyanın ötürülməsində informasiya mənbəyi nədir, rabitə kanalı, kodlaşdırıcı və dekodlaşdırıcı qurğu, informasiyanın ötürüldüyü zaman, informasiyanın ötürüldüyü zaman qəbul edici nələr ola bilər? Bunlar haqqında da ətraflı məlumat əldə edəcəyik. Gəlin ilk növbədə burdakı şəkillərə və suallara diqqət yetirərək, ixtiyari informasiyanı necə ötürmək olar və informasiyanın ötürülməsində hansı vasitələrdən istifadə olunur. Biz bilirik ki, ta qədim dövrlərdən insanlar informasiyanı ötürmək üçün müxtəlif vasitələrdən istifadə ediblər. Məsələn, tonqal qalamaq. Oğuz elində məsələn bir tonqal qalamaq hər hansı bir toyun, məclisin olmağını bildirirdi. 2 tonqal isə Ə, hər hansı bir qəzanın, təhlükənin baş verdiyini göstərirdi ki, bununla insanlar məlumat əldə edirdilər. Daha sonralar zaman keçdikcə artıq vərəqin, belə deyək də, vərəqin çapı, yazının ixtirası insanların informasiyanı yazı formasında ötürməyinə gətirib çıxardı. Hətta insanlar göyərtin vasitəsilə də yazdıkları məktubları ötürə bilirdilər. Zaman keçdikcə artıq poçt rədvəti formalaşdı. Artıq insanlar məktublarını poçt vasitəsilə ötürməyə başladılar. Lakin bunun da bir mənfi tərəfləri var idi ki, poçt vasitəsilə ötürülən informasiya nisbətən ə, gec gedib çata bilərdi. Ancaq bu gün biz artıq elektron poçtdən istifadə edirik ki, elektron poçt bizə imkan verir ki, informasiyanı daha qısa müddətə digər şəxslərə ötürək. Və burada da yazıldığı kimi, informasiyanın ötürülməsi onun yayılmasını təmin edir və insandan insana məlumat ötürmək ta qədim dövrlərdən formalaşan bir vasitədir ki, bunu biz əvvəlki slaytta olan şəkillərdən də gördük. Müasir dünyada isə informasiyanı ötürmək üçün artıq qəzet, radio, televiziya ötürücüləri, telefon rabitə şəbəkələri, kompüter kimi qurğulardan istifadə olunur və burada olan ə, sonuncu cümləy fikir veririk. Deməli, informasiyanı bir yerdən başqa yerə göndərmək üçün olan kanalın bir ucunda verici, o biri ucunda isə qəbul edici quruğu olmalıdır. Düzdür, burada quruğu yazılıb, amma bu verici və qəbul edici quruğu olmaya da bilər. Hər hansı bir başqa bir vasitə də ola bilər, insan da ola bilər. Gəlin bunu indi şəkildən daha yaxşı başa düşək. Burda da yazılıb ki, informasiyan ötürülməsi prosesində həmişə 3 obyekt iştirak edir. İnformasiya mənbəyi, yəni verici olan şəxs, yəni bu qrupu da ola bilər, bu insan da ola bilər və yaxud da digər canlı varlıq da ola bilər. İnformasiyanın qəbuledicisi və rabitə kanalı. Əgər mən informasiya ötürürəmsə, mən oluram informasiya mənbəyi. Informasiyanı ötürdüyüm şəxs olur qəbildici. Bəs rabitə kanalınadır. Rabitə kanalı mənbədən qəbildiciyə ötürmək üçün olan bir vasitədir. Bunu misalla necə izah edə bilərəm? Əgər mən ə, bir məktub yazmışamsa və məktubu hər hansı bir şəxsə ötürmək istəyirəm. Mən oluram mənbə. Məktubu əgər mən adi poçt vasitəsi ilə ötürürəmsə, bu vasitə artıq yəni məktubu ötürmək üçün olan vasitə olur poçt. Yəni rabitə kanalıdır. Məktubu qəbul edən şəxs isə olur informasiya qəbul edicisi. Əslində bundan əvvəlki slaytdə olan e, sxem nisbətən belə deyək də yığcam bir sxem idi. O sxem bir geniş formada burdakı kimi e, baxsaq görərik ki, burada artıq informasiya mənbəyi və rabitə kanalının arasında kodlaşdırıcı qurğu və eyni zamanda dekodlaşdırıcı qurğu olmalıdır. Yenə deyirəm, bu quruğu da ola bilər və yaxud da başqa bir vasitədə ola bilər. Bəs bu kodlaşdırma nə deməkdir? Gəlin birinci bu kodlaşdırma nədir, onu anlayaq. Daha sonra kodlaşdırıcı quruğu və dekodlaşdırıcı quruğu nələr ola bilər və yaxud da hansı vasitələr ola bilər, onlara aid misallarla izahlar edək. Kodlaşdırma ümumiyyətlə nədir? Kodlaşdırma informasiyanı saxlamaq, ötürmək, emal etmək üçün bir təqdim olunma formasından başqa formaya keçirilməsidir. Əslində bizim danışdığımız, ıı, belə deyək də, səs özü belə, yəni dil özü belə bir koddur. Və yaxud da yazdığımız yazı özü bir koddur. Məsələn, biz yazı yazdığımız zaman nə edirik? Müxtəlif bir əlifbadan istifadə edirik də. Məsələn, Azərbaycan əlifbası, rus əlifbası, O əlbadı olan ə, simvolların, hərflərin özü belə bir koddur. Və yaxud da yolda gördüyümüz yol nişanları, onlar da bir koddur. Not yazıları, bunlar da bir koddur. Başqa nə ə, koda misal göstərə bilərik? Müxtəlif elimlər var ki, məsələn, kimiyada, fiziqada, riyaziyyatda bir çox düsturlardan istifadə edirik. O düsturlarda bir koddur. Yəni gündəlik həyatımızda informasiyanı bir təqdim olunma formasından ə, başqa bir formaya kechiririk və başqa bir formada da təqdim edirik ki, bu artıq informasianın kodlaşdırılması sayılır. Bəs e, kodlaşdırıcı quruğu, yəni bu belə deyək də, informasiyaya ötürdüyümüz zaman kodlaşdırıcı nə ola bilər? Buna aid bir misal e, göstərərək, tutaq ki, biz e, bayaqki misalda dediyim kimi, mən kiməsə bir məktub göndərəm. Məktubu yazan mənəmsə mən oluram informasiya mənbəyi. Məktubu əgər adi bir vərəqdə yazıb digər şəxsə göndərirəmsə, o vərəqdə yazdığım yazı, yəni mətn olur bir kodlaşdırma. Çünki mən bundan əvvəllər dedim ki, bizim yazdığımız adi bir mətn belə, çünki orada biz əlifbadan istifadə edirik də, əlifbada olan simvollar özü belə bir kod sayılır. Mən nə edirəm? Artıq vərəqə yazdığım məktubu koda çevirirəm. Yəni yazıramsa artıq orada bir kodlaşdırma var və e, elektron poçt vasitəsilə və yaxud da e, əgər vərəqə yazıb göndərirəmsə, artıq burada elektron poçt yox, adi poçtdan istifadə etmiş sayılacam. Adi poçt vasitəsi ilə digər şəxsə məktubu göndərirəm. Burada poçt artıq olur rabitə kanalı. Bəs dekodlaşdırma nə olacaq? informasiya qəbul edicisi, yəni digər şəxs informasiyanı qəbul etmək üçün nə etməlidir? Vərəqdə olan, yəni yazını oxumağı bacarmalıdır, yəni oxuya bilməlidir. Tutaq ki, mən bu yazını ingilis dilində yazmışam. Həmin şəxs ingilis dilini bilməlidir ki, onu oxuya bilsin, yəni kodu aça bilsin və informasiya qəbul edə bilsin. Yəni dekodlaşdırma kodun açılması deməkdir. İnformasiyanı qəbul edən şəxs birinci o kodu açmalıdır ki, oradan informasiya qəbul etsin və gəlin indi bundan əvəzli slaydda olan sxemdə yazılan, belə deyək də, xanaları bir-bir anlamağa çalışaq. İndi birinci informasiya mənbeyi nədir? Onu daha ətraflı başa düşməyə çalışaq. İnformasiya mənbeyi canlı varlıq da ola bilər, texniki qurğular da ola bilər. Bir sözlə ixtiyarı obyekt informasiya mənbeyi ola bilər. Məsələn, mən əgər televiziyadan məlumat alıramsa, informasiya mənbeyi o televizordur və yaxud da hər hansı bir insandan informasiya, yəni məlumat alıramsa, mənbə o insanın özüdür. Ola bilər ki, mən hər hansı bir rəsmiyə baxıb oradan informasiya alım. Və yaxud da hər hansı bir əşyaya da baxıb oradan nəsə bir informasiya özümə götürə bilərəm, bir məlumat ala bilərəm. O zaman həmin əşyanın özü belə bir informasiya mənbi ola bilər. Yəni mənbə ixtiyarı obyekt ola bilər. E, gəlin bunu nümunədə daha yaxşı başa düşməyə çalışaq. Əgər pek antinasından hər hansı bir cross da antinasına məlumat ötürülürsə, mənbə artıq olur burada pek antinası. Və yaxud da müəllim e, şagirdlərə nə isə izah edir. Artıq mənbə olur müəllim amma başqa cür də ola bilər. Məsələn, ola bilər ki, şagird nə isə izah edir və yaxud da nə isə danışır, digər şagirdlər və müəllimlər dinləyir. Artıq burada mənbə dəyişəcək. Həmin izahı verən şagird informasiya mənbiyi olacaq. Bəs rabitə kanalınadır. Rabitə kanalı verilənləri bir kompüterdən başqasına ötürmək üçün hər hansı bir aralıq bağlayıcıdır. Yəni belə deyək də bu verilənləri kompüterdən ötürmək mənasını da gələ bilər, başqa bir yolla ötürmək mənasında verə bilər. Bir sözlə veril verilənləri informasiya mənbəyindən qəbul edicisinə ötürmək üçün olan bir aralıq bağlayıcı. Məsələn, e, informasiya mənbi telefon şəbəkəsində göstərmək olar. Daha doğrusu, rabitə kanalını, kanalına misal olaraq telefon şəbəkəsində göstərmək olar. Gəlin burdakı şəkllə baxaq. Biz əgər telefonla kiminləsə danışırıqsa, bu baza stansiyalarından keçir kommutasiya mərkəzinə və ötürülür yenə baza stansiyası vasitəsilə digə şəxsə. Yəni burada müəyyən bir aralıq bağlayıcı var. Yəni rabitə kanalı var. Ümumiylə rabitə ə, kanalı ötürülmə müddəti və ötürülmə vasitələrindən ibarətdir. Məsələn, ötürülmə müddəti nədir? Bu məlumat hava və ya havasız məkanda mı ötürülüb, necə ötürülüb? Bu ötürülmə müddətidir. Məsələn, fiber optik kabellər. Bunlar özü belə rabitə kanalı ola bilər. Və yaxud da koaksial kabel. Bu da rabitə kanalı ola bilər. Koaksial kabel məsələn bizim Televizorumuzun arxasına taxdığımız kabeldir. Fiber optik kabel isə internetə qoşulmaq üçün bu günümüzdə daha sürətli bizə internet verən, daha doğrusu belə deyək də, daha sürətli interneti təmin edən kabeldir ki, bundan da bu günümüzdə istifadə olunur. Bu özü belə bir ə e, rabitə kanalı sayılır. Və yaxud da poçt xidmətləri, bunlar da bir rabitə kanalıdır. Radio özü bir rabitə kanalıdır. Kompüter özü bir rabitə kanalıdır. Əgər mən kompüter vasitəsilə məlumatı kiməsə ötürürəmsə, burada artıq aralıq bağlayıcı olur kompüter. Yəni ötürülmə vasitəsi olur kompüter. Bu özü belə bir rabitə kanalı sayılır. E, bəs e, kodlaşdırıcı və dekodlaşdırıcı qurğu nədir? bundan əvvəlki e, slaydda mən kollaşdırmanı, dekollaşdırmanı adi vərəqdə yazan yazı ilə e, misal çəkdim, amma biz indi kollaşdırıcı və dekollaşdırıcı qurğuya bir misal çəkək. Bu məsələn modem ola bilər. Modem həm kollaşdırıcı, həm də dekollaşdırıcı qurğudur. Bəs e, nəyə görə modem kodlaşdırıcı və dekodlaşdırıcı qurğu adlanır. Biz bilirik ki, e, kompüterdən gələn siqnallar, yəni məlumatlar rəqəmsaldır. Yəni kompüterin başa düşə biləcəyi dil yalnız 0 və 1 rəqəmləridir. Biz kompüterə nə məlumat daxil etsək, kompüter onu 0 1 formasında, belə deyək də, yaddaşında saxlayır. Amma e, biz internetə qoşulduğumuz zaman, tutaq ki, biz e, telefon, yəni ev telefon xətti ilə e, internetə qoşuluruq. Bu zaman bilirik ki, hər bir kəsin evində kompüteri, modemi olur, telefon xətti vasitəsilə müəyyən bir otel isə kommunikasiya, telekommunikasiya, belə deyək də, e, şəbəkəsinə qoşulur. Oradan da provider vasitəsilə, baxın, provider vasitəsilə internetə qoşulur. Yəni müəyyən bir ardıcıllıqla baş verir bu proses. Provider nədir? Onu da izah edim. Provider bizi internetlə təmin edən bir şirkətdir. Məsələn Aztelecom, Bakitel, Data Plus və s. Yəni biz telefon xətti ilə internetə qoşulduğumuz zaman avtomatik olaraq müəyyən bir provayderə də qoşulmalıyıq ki, o bizə internetə çıxış əldə etdirsin. İndi madəmin kodlaşdırıcı və dekodlaşdırıcı qurğu olmağını anlayaq. Dədiyim kimi kompüterdən gələn siqnallar rəqəmsaldır amma telefon xətti analog siqnallarla işləyir. Deməli burada telefon xəttindən gələn siqnallar, e, kompüterdən gələn siqnalları anlamayacaq. Yəni bu iki e, belə deyək də sistem fərqli fərqlidir. Biri rəqəmsaldır, biri analog. Deməli modem nə edəcək? Modem internet vasitəsilə telefon xətti ilə gələn siqnalları, yəni analog siqnalları çevirəcək rəqəmsalə, yəni kodlaşdıracaq, ötürəcək kompüterə və yaxud da kompüterdən gələn siqnalları çevirəcək, yəni dekodlaşdıracaq. Çevirəcək e, analog siqnallara, yəni telefon xəttinin başa düşə biləcəyi siqnalları və bunu da belə deyək də, ATES vasitəsi ilə provayder şirkətinə oradan da bu formada internetə e, belə deyək də, ötürüləcək həmin məlumat və internetdən də digər bir kompüterə ötürülə biləcək, yəni internet vasitəsi ilə. Gördüyünüz kimi modem nə etdi? Rəqəmsalı analoqa analogu rəqəmsalə çevirdi. Yəni kodlaşdırıcı, kodlaşdırıcı və dekodlaşdırıcı qurğu oldu. Modemin adı da buradan götürülmüşdür. Modem modulyasiya və demodulyasiya sözlərindən, sözlərinin daha doğrusu birləşməsindən yaranmışdır. Yəni modulyasiya kodlaşdırma, demodulyasiya isə kodun açılması mənasını verir. Gəlin burdakı qeydlərə baxaq. E, Telefonun mikrofonu, kağız vərəq, bunlar özü belə müəyyən bir kollaştırıcı vasitə sayıla bilər. E, və yaxud da insanın gözü, e, qulağı isə ən mürəkkəb dekollaştırıcı vasitədir. Və yaxud da indi quruğu da deyə bilərik. Quruğu deyəndə əsasən biz məsələn, maddəmin falan misal göstərə bilərik. Yəni biz əgər vərəqə bir mətn yazmışıqsa, bu mətn özü bir kollaşdırma sayılacaq və insan gözü Bu vərəqdə olan mətni oxuya bilirsə, onun mənasını aça bilirsə, deməli nə baş verdi? İnsan gözü özü belə dekodlaşdırıcı vasitə oldu. Bəs informasiya qəbul edicisi nədir? Yəni e, belə deyək də, informasiya mənbədən e, getdi, kodlaşdırıcı quru vasitələrə abidə kanalına, oradan da dekodlaşdırıcı quru vasitəsilə nə edir? E, qəbul ediciyə ötürülür. Deməli, informasiya qəbul edicisi dedikdə, informasiyanı qəbul edən obyekt nəzərdə tutulur. Yəni sonda qəbul edici həmin informasiyanı ala bilər. Informasiya qəbul edicisi isə yalnız canlı və texniki qurğular ola bilər. Məsələn, informasiya mənbəyindən danışanda biz dedik ki, informasiya mənbiyi istənilən obyekt ola bilər. Hətta cansız bir əşyaya belə biz baxıb nəsə bir informasiya qəbul edə bilərik. Ancaq qəbul edici haqqında bunu deyə bilmirik. Qəbul edici yalnız canlılar ola bilər və yaxud da texniki qurğular ola bilər. Məsələn, cansız bir əşya heç də bir informasiyanı qəbul edə bilməz. Və bir də ə, burada olan cümlələrə diqqət yetirək. Ötürülmə kanallarının əsas xarakteristikası onun ötürücülük qabiliyyətidir. Və ə, bu vahid zamanda ötürülən informasiyanın həcmi ilə ölçülür. Yəni informasiyanın həcminə görə ötürücülük qabiliyyəti arta və azalə bilər. Bəs informasiyanın həcmini necə hesablayırıq? Burada ə, olan düstura baxaq. Q bərabərdir V vurulsun T. Bu düsturla hesablayırıq. Burada V kanalın ötürücülük qabiliyyətini, yəni sürətini göstərir. T isə ötürülmə müddətini, yəni zamanını göstərir. Yəni biz bunun ilə informasiyanın həcmini hesablaya bilirik və ölçə bilirik ki, bu informasiyanın həcminə görə ötürücülük qabiliyyəti nə qədərdir və ə, başqa bir qeydə də nəzər yetirək, kanalın ötürücülük qabiliyyəti onun texniki parametrlərindən də asılıdır. Məsələn, telefon xətlərinin ötürücülük qabiliyyəti yüzlərlə kilobit saniyə ilə ölçülür. Ancaq optik lif və ya da radio rabitə xətlərində isə bu meqabit saniyəyə çatır. Yəni texniki parametrlərə görə də ötürücülük qabiliyyəti azalə və ya da çoxala bilər və ə, əsas bir məsələni də yaddan çıxarmaq lazım deyil ki, hazırda ən vacib problemlərdən biri informasiyanın ötürülməsi zamanı oğurlanmaqdan qorunmasıdır. Yəni artıq biz informasiyanı elektron poçt vasitəsilə, internet vasitəsilə ötürürük ki, bu da əlbəttə ki, belə bir sual ortaya çıxarır ki, informasiya nə dərəcədə qorunur? və ya həqiqətən informasiyanın təhlükə e, təhlükəsi baş verə bilərmi? İnformasiya üçüncü şəxs tərəfindən oğurlana bilərmi? Əlbəttə ki, bu baş verə bilər. Ona görə də biz informasiyanı ötürdüyümüz zaman informasiyanın qorunmasına belə deyək də çox önəm e, yer ayırmalıyıq. İndi e, gələcək dərsimizdə biz informasiyanı necə qorumaq olar, bunun haqqında da ətraflı danışacağıq və informasianın emalından danuşaq. İnformasianın məzmununun və ya təqdim olunma formasının dəyişməsi prosesi informasiya emalı adlanır. Yəni informasiya emalı hər hansı bir belə deyildi, informasiyanın çevrilməsi, yəni dəyişməsidir. Ya informasiyanın məzmunu dəyişir, ya da təqdim olunma forması dəyişir bir də burda burda olan cümlələrə diqqət yetirsək görərik ki, informasianın əmalı müəyyən qaydalara uyğun olaraq hər hansı bir subyekt tərəfindən yerinə yetirilir. Və bu subyekt informasianın əmalının icraçısı ola bilər. Yəni əgər mən informasianın əmalını aparıramsa, həmin subyekt mənəmsə, mən artıq oluram icraçı. İcrası icraçı insanda ola bilər, hər hansı bir avtomatik qurğuda ola bilər. Məsələn, biz öyrəndik ki, informasiyanın 4 e, belə deyək də prosesi var. Bunlar hansılardır? İnformasiyanın daxil edilməsi, emalı, saxlanması və informasiyanın ötürülməsi. Buradakı sxemə də diqqət yetirsək görərik ki, informasiyanı emal etmək üçün nə etmək lazımdır. Birinci giriş informasiyası baş verməlidir. Yəni daxil edilməlidir informasiya. Tutaq ki, mən kimdən isə bir informasiyanı almalıyam ki, həmin informasiyanı emal edə bilim. Aldığım informasiyanı digər şəxsə olduğu kimi ötürürəmmi? Xeyr. Əlbəttə ki, mənim aldığım informasiya digər şəxsə olduğu kimi ötürülməyə də bilər. Mən həmin informasiyanı beynimdə emal edə bilərəm. Onu müəyyən qədər dəyişə bilərəm və dəyişdirim informasiyanı, çevirdiyim informasiyanı saxlaya da bilərəm və yaxud da müəyyən bir vaxtdan sonra digər şəxslərə ötürə də bilərəm. Bəs informasianın emalını nümunələrlə necə izah edə bilərik? Məsələn, gəlin birinci sadə nümunələrə baxaq. Burada görürsüz ki, aşpas yeyəyin dadına baxır. Və aşpas yeyəyin dadına baxdığı zaman nə baş verir? Aşpas ilkin informasiya alır. Və bununla aşpas beynində müəyyən bir emal aparır. Məsələn, yeməydə nəyin çatışıb-çatışmamazlığını aydınlaşdırır. Bu zaman artıq aşpas ilkin informasiyadan yeni informasiya alır. Yəni emal nəticəsində ilkin informasiyadan yeni informasiya alır. Və yaxud da həkim xəstəni müayinə edir. Həkim xəstəni müayinə edərək ilkin informasiya alır. Daha sonra nə edir? İlkin informasiyadan müəyyən beynində müəyyən bir emal apararaq xəstənin e, belə deyək də hansı yolla müalicə etməli olar və yaxud da müalicə etmək üçün hansı dərmanlara dərmanlar lazımdır. Bunları aydınlaşdırır. Yəni ilkin informasiyanı emal edərək ondan yeni informasiya alır. Emal prosesləri təkcə insanlar tərəfindən baş vermir. Bu qurğularda da baş verə bilər. E, biz əvvəlki slaydda qeyd etdiyimiz kimi, kompüterlərin dili rəqəmsaldır. Yəni kompüter yalnız 0 və 1 rəqəmini başa düşür. Və kompüterdə olan informasiya 0 1 rəqəmi formasında, e, belə deyək də, saxlanılır. Burda belə bir sual ortaya çıxır ki, bəs insanlar bu kompüterdə olan informasiyanı necə başa düşür? Yəni biz məlumatı 0-1-lərlən anlamırıq. Bizim anlamağımız, yəni biz yazırıq, müəyyən bir hərflərdən, simvollardan istifadə edirik, amma kompüterin dili 0-1 rəqəmi ilə formalaşır. Deməli, burada kompüterdə prosessor deyilən bir qurğu var. Prosessor qurğusu nə edir? Prosessor qurğusu İnsanın kompüterə daxil etdiyi məlumatları emal edir kompüterin dilinə çevirir, yəni rəqəmsalə. Əgər insan müəyyən bir vaxtdan sonra kompüterdən bir məlumat əldə etmək istəyirsə, yenə onu çevirir kompüterin, daha doğrusu insanın başa düşə biləcəyi dilə və ötürür insana. Yəni qurğularda belə emal prosesi baş verir. Və emalın 4 mühüm növünü seçdirmək olar. Emal nəticəsində yeni informasiya yarana bilər. Bunu misalla da göstərə bilərik. Əvvəlki misallarda da gördüz. Məsələn, şagird məsələnin həllini, daha doğrusu şərtini oxuyub müəyyən bir məlumat alır. Həmin məlumatı emal edir ilk öncə. Və məlumatı emal etdikdən sonra nə edir? Məsələn, həllini tapır. Və məsələnin həllini tapdıqdan sonra artıq həmin həllə əsasən hesablayır və nəticəni tapır. Artıq bu nəticə yeni informasiya olur. Və yaxud da kodlaşdırma Ə e, məsələn, məsələni e, belə deyək də və daha doğrusu mətnin başqa dilə tərcüməsi. Burada artıq belə deyək də, kollaşdırma baş verə bilər. Tutaq ki, mətn ingilis dilində yazılıb, mən bu mətni e, başqa dilə tərcümə edirəm. Yəni emal edirəm, çevirirəm başqa bir dilə, məsələn, Azərbaycan dilinə. Bu da emalın bir növüdür. Yəni daha doğrusu başqa bir dildə kollaşdırıb yazıram daha sonra informasiyanın axtarışı, kitabxana kataloqundan, internetdən və s. axtarmaq. Sonra çeşidləmə var. Çeşidləmə nədir? Hər hansı bir məlumatın müəyyən bir, belə deyək də, ardıcıllıqla düzülüşüdür. Məsələn, əlifba sırası ilə düzülüşü, məsələn, tutaq ki, tələbələrin balı göstərilib, biz tələbələrin balını çoxdan aza doğru düzürük. Yəni çeşidləmə budur. Hər hansı bir ardıcıllıqla sıralama deməkdir və biz emal haqqında danışanda birinci nə dedik? Emal nəticəsində informasianın ya məzmunu dəyişilir, ya da məzmun qalaraq təqdim olunma forması dəyişilir. Yəni emalda bu 2, belə deyək də, prosestdən biri baş verir. Bəs məzmunun dəyişməsi nə deməkdir? Məzmun nə zaman dəyişir? Məsələn, müstəntiqin cinayətkarı müəyyən mə etməsi. Burada məzmun dəyişir. Alimin apardığı tədqiqatlar. Burada artıq informasiyada məzmun dəyişir. Daha sadə bir misala baxaq. Müəllim şagirdin təf cavablarında düzəlişlər edir. Burada artıq informasianın emalı nəticəsində məzmun dəyişir. Yəni nə baş verir? Artıq müəllim tutaq ki, şagird bir inşə yazdı. Müəllim həmin şagirdin inşasında hər hansı bir cümləni dəyişə bilər, hər hansı bir sözü dəyişə bilər. Artıq həmin inşa dəyişilir, yəni məzmunu dəyişilib başqa bir e, formada təqdim oluna bilər. Artıq burada nə baş verir? İnformasiyanın məzmunu dəyişilir. Bəs təqdim olunma formasının dəyişməsi nədir? Misala baxaq, mətnin əsasında cədvəl qurulur. Yəni bu o deməkdir ki, burada məzmun dəyişmir, yəni mətn dəyişmir. Biz mətninə dəyişiklik etsək, deyərək ki, burada informasiyanın məzmununu dəyişdik. Ancaq mətni heç bir dəyişiklik etmirik, sadəcə həmin mətn əsasında cədvəl qururuq. Bu o deməkdir ki, bu zaman informasiyanın əməli nəticəsində onun yalnız təqdim olunma forması dəyişilir. Əvvəlki misal yenə ə deyə bilərlər. Məsələn, mətn bir dildən başqa dilə tərcümə olundu. Mətn olduğu kimi qalıb. Mətnində heç bir dəyişiklik yoxdur. Yəni məzmun dəyişikliyi yoxdur. Sadəcə başqa dilə tərcümə olunub. Yəni təqdim olunma forması dəyişilib. Və yaxud da ədədlərin bir sayı sistemindən digərinə çevrilməsi. Tutaq ki, ədəd olduğu kimi qalır ədəd eyni ədəddir. Sadəcə əvvəl onluq sahasistemində idi. İndi çevirirəm, edirəm ikilik sistemində. Bu da təqdim olunma formasının dəyişməsidir. Yəni informasiyanın əməlində ya informasiyanın məzmunu dəyişilir, ya da məzmun qalır, sadəcə təqdim olunma forması dəyişilir. Deməli biz bu gün informasiyanın proseslərinin 4 əsas növünü demək olar ki, bitirdiq və bu dörd əsas növünü öyrəndik. Əvvəl iki növünü öyrənmişdik, bu gün də iki növünü öyrəndik. Artıq biz gələcək dərsimizdə informasianın ötürülməsində müəyyən bir düstur var idi ki, onu o düsturu əvvəl də qeyd etdim. İnformasiyanın həcmini tapmaq düsturu. Və bu düsturu əsasən müxtəlif məsələlərin həllinə baxacağıq və həmin məsələlərin həlli necə baş verir, onları öyrənəcəyik.